Salam, hər vaxtınız xeyir olsun. Məni izləyən hər bir kəsə Allahın salamı olsun. Yeni bir vloguma xoş gəlmisiniz. Əziz bacılarım, vlogumda da göründüyü kimi biraz evə bazarlıq etmişəm. İstəyirəm qoğal xəmir yoğuram. Qoğal üçün həm un götürdüm, həm də evə biraz çatışmayan ərzaqlar vardı. Onları aldım, gəldim. Yəni bazarlığı da al marketinə etmişəm. Bir də bunu qeyd edim ki, qızlar, bu vlogumu dünən yox, sırağını çəkmişəm. Yəni amma inandırım sizi ki, vaxt tapıb bunu montaj edə bilmirəm. Axır ki dedim bugün heç olmaya montaj edim, paylaşım ki, yeni vloglar çəkə bilim. Yəni telefonumda bir yeni tez olur deyə birini çəkdim, gərək montaj edəm. Atam sonra təzələndən digər videolarımı çəkəm. Belə qızlar, danışdım, heç demədim nə almışam. Yağ aldım, kirkulis almışam, un almışam, bismak unu. Bu cür kakao aldım, şokolad yağı aldım, cirə almışam, bir də kofi və bir də kəlam almışam. Dünən yuxsurağ ayında almarketdə endirim vardı. Yəni elə şokolad yağı da istəyirdim alam, uşaqlara bulku bişirmək üçün. Elə gördüm, şokolad yağı da endirimdədir. Səhv eləmirəmsə, 7 manata olan şokolad yağı 3 manata yemişdi. Bir də bu kakao endirimdəydi. Dedim, elə kakaonu da götürüm. Yəni, istifadə edirəm də, onsuz da şirniyyatlardır. Heç qutarmamışdı evdə kakao. Sadəcə olaraq dedim, o götürüm də lazım olan bir şeydir. Belə əziz bacılarım. Kestim, kakaonu yerləşdirəm, bunu da belə yerləşdirəm, yoldaşım da öz üçün kofi dəmlir. Kofiyindəki yoldaşım dəhşət sevir, bir də böyük qızım içir kofiyini, mən bir o qədər sevən deyiləm, amma ara bir içirəm də, çox sevməsəm də ara bir istifadə edirəm. Böyük qızımdakı dərs oxuduğu zaman götürür, deyir ana, dərs oxuyanda kofiyini içəndə elə bil gözlərim açılır. Biraz elə bil ki, deyir, beynim açılır da, rahat oxuyuram dərs, amma belə yuxuluyur. Dərs çox olur deyə tarixdən də hazırlaşmaq özü bilirsiniz də çətin bir şeydir. Onun üçün deyir ana kofeyni içəndə heç olmaya biləcək gözlərim açılır. Qızımla yoldaşım kofeydən çox istifadə edir, yəni mən bir o qədər yox. Belə qızlar, yoldaşım kofeyni içir, mən də kestim, biraz bulaşdırdığımız qablar var. Bunları yuyum, keçəcəm günortanı yeməyini hazırlayam, günortaya da ki yüngül bir yemək pişirəcəm. Yüngül bir yemək, yəni hazır yeməklər var. Yayda sizinlə bərabər bağlamışdım. Dedim, ərzaqlardan badımcan, biber, pomidor biraz artıq qalmışdı. Onları hazır yemək şəklinə gətirib bağlamışdım. İndi onlardan bir dənəsini açmışam. Dedim, tez bişirim, qızım da məşğəliyə getməlidir. Verim yesin, geçsin. Mən də yeməkdən sonra keçəcəm qoğalın xəmirini yoğurmağa. Qızlar, ümid edirəm bu videomu da sevərək, sıxılmadan izləyərsiniz. Əvvəlcədən hər birinizə səmimi qəlbdən təşəkkür edirəm. Və belə əziz bacılarım, yemək yağa düşdü artıq, biraz qovururam. Yağa düşdükdən sonra isə 2-3 ədəd yumurtanı da vuracam üzərinə. Verəcəm yesinlər, uşaqlar bununla yesin günortaya. Mən də özümə kirkulis pişirəcəm, amma onu çəkmədim. Özüm kirkulis yiyəcəm, uşaqlar bunu yesin. Çünki belə yeməkləri yediyimiz zaman istər istəməz insan istəyir ki, çörəklə yesin. Onun üçün mən çörəkdən qaçdığım üçün özümə kirkulis hazırlayacağım. Bunu verəcəm, uşaqlar yesin. Və belə əziz bacılarım, yeməyim artıq hazır. Yeməyi çəkdim, servis elədim, uşaqlar yesin. Uşaqlar yeməkləri yeyə dursun, mən isə keçim qoğalın xəmirini hazırlamağa.
Qoğalın xəmiri üçün isə, əziz bacılarım, 2 kiloqram un elədim, 4 ədəd yumurta götürmüşəm, 2 çay qaşığı quru maya, 2 çay qaşığı duz, 2 stəkan süd, 2 stəkan su, 1 çay qaşığı dolu sarı kök. Deyəsiniz ki, suyu nə üçün götürmüşsən? Məndən olsa, yəni süd vurmaram, çünki qoğalın xəmiri mənim zənnimcə südlə yoğurduğumuz zaman quru çıxır, amma suyla yoğurduğumuz zaman çox gözəl alınır. Onun üçün elə 2 stəkan süd götürdüm mən, 2 stəkan da su. Ərzaqları da 2 qat götürdüyüm üçün duzu da 2 çay qaşığı götürdüm, quru mayanı da 2 çay qaşığı götürdüm, 4 ədəd də yumurta götürdüm. Bunları belə sarı köklə südü əlavə etdim, qarışdırdım, xəmiri başladım yoğurmağa. Xəmiri yoğuraq, ələ yapışmayan gözəl bir yumuşaq xəmir alınmalıdır. Bir də ki, qızlar, qoğalı içlikli qoğal etməyəcəm, səhbə qoğal edəcəm. Səhbə qoğalı yoldaşım sevdiyi üçün istəyirəm ki, səhbə qoğal hazırlayam. Baxın, əziz bacılarım, çox gözəldir, xəmirimiz alındı. İndi bunun üzərini örtəcəm, bu acıyana qədər. Keçəcəm içliyini hazırlayacağım. Xəmiri qoydum acısın. Keçdim indi isə qoğalın yağını qoyam ərisin. Yağ əriyənə qədər içliyi də hazırlayacağım. İçliyi də artıq götürmüşəm mən. 4 stəkan unun içliyini hazırlayıram. Əvvəla unu qovururuq. Rəngi qızıl rəngə döndüyü zaman götürüb ədvalarını vurub hazırlayacağıq. Arada bunu da qeyd etmək istəyirəm ki, kanalıma yeni gələn bacılarım var. Hər birinizə səmimi qəlbdən təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Dəstəyiniz üçün minnətdaram, əziz bacılarım. Əvvəldən mənə dəstək olan bacılarım, sizləri də heç bir zaman unutmaram. Yəni, birdən deyərsiniz ki, bacım yenilər gəldi, köhnələri unutdu. Yox. Yəni, hər biriniz var olasınız. Əvvəldən mənə dəstək olan bacılarım, sizlərə də təşəkkür edirəm. Yeni gələn bacılarım, sizlərə də səmimi qəlbdən təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Bir də ki, əziz bacılarım, bəyənməyi də unutmasaq, çox şad olaram. Yəni, əgər ki, videoları sevirsinizsə, çox xahiş edirəm. Bəyən düyməsini basmağı unutmayın. Dislike atanlar, sizlərə də təşəkkür edirəm. Bu aralar yaman aktivliyə edirsiniz. Videolarımda dislike-ları yaman artırmışsınız. Şəxsi fikrinizdir, hörmətlə yanaşıram. Təşəkkür edirəm hər birinizə. Əsas odur, izləyirsiniz. Eybi yox, canınız sağ olsun, dislike atırsınız. Amma əlinizə nə keçir, valla heç onu mən bilmirəm dislike atmağını. Canınız sağ olsun, eyb yox, təki hər biriniz, təki xalqın, millətin var olsun. Eyb yox, dislike-dan bir şey çıxmaz. Və belə əziz bacılarım, dislike-dan danışdım, like-dan danışdım, unutdum deməyi. İçliyim artıq demək olar ki, un hazırdır, qovrulubdur. Başqa bir qaba əlavə etdim, soydu. Bura gətirdiyim 4 xörək qaşığı cirə, 4 xörək qaşığı raziyana, çay qaşığının yarısından qara istiyot, çay qaşığının yarısından sarı kök və 2 çay qaşığı da duz əlavə etdim. İndi içliyi hazırlayıram. Yağı da əlavə edirəm. Keçdiyim umac hazırlamağa. Umacı da ki, yəni bu cür hazırlayacaq, ələ yapışdığı zaman sıxacaq, əlimizə yapışdığı zaman o deməkdir ki, içliyimiz artıq hazırdır. Baxın, əziz bacılarım, bu cür olduğu zaman bilirik ki, artıq içlik hazır. İndi keçək qoğalın xəmirini kündələməyə. Xəmiri kündələməmişdən əvvəl xəmirin havasını bu cür alıram ki, maya qoxusu gəlməsin. Əgər ki, istəyirsinizsə, qoğal xəmir olsun, bulqı xəmir olsun, maya qoxusu gəlməsin, xəmirin əvvəlcədən havasını bu cür almalıyıq. Bu bodnusun üzərini bütöv örtdüm, amma bunu yox. Çünki indi bunu başlayıram, hazırlayam. Çox acıtmağa ehtiyac yoxdur. Yəni, oradan kündələdin, oradan başlayıb hazırlayasan. Çünki qoğalı qoyacaq, hələ bir az da acıyacaq düzəltdiyimiz zaman. Ona görə, yəni, çox ləngiməyin mənası yoxdur.
Keçdim artıq xəmiri yaymağa. Xəmiri də ki, qızlar, boş qab boyda, boş qabdan bir balaca böyük yayacağam. Sonra üzərini yağlayıb dəzgaha da biraz duru yağ vurdum. İndi bunu bura sərəcəm, üst-üstə yığacam, yağlayacam aralarını. Yəni, biraz boş qabdan böyük olacaq bir şəkildə yayırıq, üst-üstə yığırıq. Bu şəkildə etdiyimiz zaman həm asanda olur qoğalı bişirmək, həm də rahat olur da. Bir var xəmiri bir-bir dartasan, açasan, yağlayasan, o biraz əziyyətlidir. Amma bu cür həm tez başa gəlir, həm də rahatdır da. Qızlar, bunu da qeyd edim ki, 2 kilo undan 30 ədəd qoğal çıxır. Xəmirin kündəsini isə 8-8 kündə elədim. Yəni, 8 ədəd bir kündə eləmişəm, 8 ədəd bir kündə eləmişəm. Ümumilikdə 16 ədəd kündədir. 16 ədəd kündənin 8 dənəsini bu cür yağlayıram, hər qatın üst-üstə yığıram. İndi bunları yağlayıb yığacam, sonuncu qata, özür istəyirəm, hələ yağ vurmayacam. Sonuncu qatı dartıb xəmiri uzatdıqdan sonra yağlayacaq. Hələ bu, axırıncı, yəni sonuncu qata ücaz qalıb da. Demək olar ki, bu sonuncu qatdır. İndi bunu da sərəcəm, ta yağ vurmayacam, çəkəcəm, uzadacam, ondan sonra yağlayacaq. Yəni, videoda da göründüyü kimi xəmir çox rahatçılıqla çəkilir, uzanır. Bacardığımız qədər biz də çəkirik, uzadırıq, nazik bir xəmir edirik. Sonuncu qata da bu cür dartıb uzatdıqdan sonra yağını vurub, içliyi də bu cür səpirəm və şəritlər halında kəsəcəm, götürəcəm. Qoğalımızı hazırlayacam. İnşallah ki, sizlər də bişirib sevərsiniz. Mən həm özümüzə bişirirəm bunu, həm də ki, baldızımın yoldaşı üçün aparacam. Xəstət dediyim kimi, yoldaşım aparacaq. Yoldaşımla bərabər gedib dəyəcəyik. Baldızımın yoldaşına əməliyyat olub. Allah cəmi xəstələrə şəfa versin. Onlar da onun içində. Onlara da verəcəm, uşaqlara da qalsın deyə. Dedim, biraz 2 kilo unun xəmirini götürüm ki, heç olmaya uşaqlar da yesin də. Və əziz bacılarım, xəmiri çəkib uzatdıqdan sonra bu cür bükürük rulet formasında. Bir də bunu qeyd edim ki, rulet formasında büküb içlikli qoğalda edə bilərsiniz. Yəni, içliyi bu cür səpməyib, bunu bu cür hazırlayıb, üst-üstə yağlayıb, yığıb. Bu cür rulet formasında yığıb, alt qismindən yuvacıq açıb, içliyi doldurub, içlikli qoğalda edə bilərsiniz. Sadəcə olaraq bizdə yoldaşım səppə qoğalı sevdiyi üçün mənə səppə qoğal hazırladım. Xəmirin qırağını isə alt hissəyə gələcək bir şəkildə gətiririk və bu cür bükürük, qoyuruq kənara. Sonda qoğal forması verəcəyik. Yəni, bu da çox gözəl qoğal alınır, səppə qoğal. Səppə qoğalı başqa formada edənlər də var. Yəni, ara bir yağlayır, səpir içlikdən bir də. Sadəcə olaraq, bu ən asan variant olduğu üçün bu cür bişirdim mən. İki kilo unun xəmirinin hər birisini hazırladım. Qızlar, qoğal formasını verdiklərimi də bu cür qoydum ki, acısın. Qızım da evi tost soranlayır. Mən biraz iş gördüm deyə batdı bulandı hər tərəf. Fatimə evi tost soranlayır. İndi keçəcək qaz sobasının üzərini təmizləməyə. Mən də qoğalın üzərini yumurtalarını vurdum. 220 dərəcəli sobada qoyacam bişsin. Üzərinə də biraz qara çörək otu səpirəm. Verəm sobada bişsin. Və belə əziz bacılarım, qoğalı qoydum bişsin,
Yavaş-yavaş qoğallarımız bişir, qızımdakı qaz sobasının üzərini kesib silməyə, evlər, yəni evlər deyiliksə, mətbəxdə toz soranladı, qaz sobasının üzərində sildi, təmizlədi. Qoğal da ki, bişdi artıq, çox gözəl, dadlı qoğallarımız da alındı. Həm görkəmi ilə, həm də dadı həqiqətən çox gözəl alınmışdı. Mən içlikli qoğalı sevirəm, amma səhbə qoğalı da çox sevdim. Yoldaşım dedi, səhbə et, səhbə etdim, qəşəng alındı həqiqətən. Amma bəziləri yekə, bəziləri balaca çıxıb qoğallarımın. Eləsi var, çox böyük çıxıb, eləsi də var, biraz balaca çıxıb. Baxın, bu balaca çıxıb, digərləri isə baxın, bu da çox böyük çıxıb. Kəsimindən asılı da, yəni yəqin ki, böyük kəsmişəm, xırda kəsmişəm, ola bilər, olan işdir. Qızlar, üzəri xırçıltılı, içi isə yup yumuşaq qoğallarımız alındı. Belə əziz bacılarım, bugünkü vlogumda bu qədər. Gələn vlogumda görüşmək ümidi və diləyi ilə. Sağ olun, Allah əmanət olun.